Cebrail rayonu Kiçik Qafqaz dağlarının cənub şərqində Araz çayının sol sahilində yerləşir. Cənub tərəfdən İran İslam Respublikası, cənub qərbdən Zəngilan, qərbdən Qubadlı, şimaldan Xocavənd, şərqdən Füzuli rayonları ilə həmsərhəddir. Sahəsi 1049.8 kilometrdir. Tərkibində bir şəhər, iki qəsəbə, 92 kənd daxildir. Cəbrayıl rayonu Azərbaycanın tarixi abidələri, eyni zamanda dini təyinatlı abidələri ilə zəngindir. Cəbrayıl rayonunda müxtəlif türbələr və tarixi dini nümunələr vardır. Vahid Azərbaycanın rəmzi kimi qəbul edilən Xudafərin körpüsü də Cəbrayıl rayonunda yerləşir. Xudafərin körpüsü Cənubi Azərbaycanla Şimali Azərbaycanın orta əsr şəhərlərini birləşdirən kərvan yollarının üstündə yerləşir. Bu körpü 8-9-cu əsrlərə aiddir. Mühüm hərbi strateji əhəmiyyətə malikdir. 23 avqust 1993-cü ildə Ermənistan silahlı qüvvələrinin işğalı nəticəsində rayonun yaşayış məskənləri ilə yanaşı tarixi dini abidələr də məhv olmuşdur. 4 oktyabr 2020-ci ildə Azərbaycanın müzəffər ordusu tərəfindən Cəbrayıl rayonu düşmənlərdən alınaraq öz azadlığına qovuşdu. Azərbaycanın igid oğulları bu yerləri öz canları, qanları bahasına alaraq ərazi bütövlüyünü bərpa etdi. Yaşasın Azərbaycan, Qarabağ Azərbaycandır. Mənə qanat verə.